Müsavat partiyası növbədənkənar prezident seçkisinin nəticələrini tanımır. Bununla bağlı bugün Müsavat partiyasının mərkəzi qərargahında keçirilən mətbuat konfransında partiyanın mövqeyi açıqlanıb. Müsavat partiyası hesab edir ki, 2018-ci il 11 aprel tarixində keçirilən növbədənkənar Azərbaycan Respublikası prezidenti seçkiləri azad və ədalətli olmayıb. Növbədən kənar prezident seçkilərinin nəticələri xalqın azad iradəsini ifadə etməyib. Mətbuat konfransında ölkədəki antidemokratik seçki mühitinin mövcud olmasından danışan Müsavat Başqanı Arif Hacılı jurnalistlərin suallarını cavablandırıb. Bakı Şəhər İcra Hakimiyyəti Demokratik Qüvvələrinin Milli Şurasının aprelin 14-də təyin etdiyi mitinglə bağlı məktubu cavablandırıb və müsbət cavab verib. Müxalifətin aprelin 14-də saat 15:00-dan 17:00-ədək Yasamal rayonunda yerləşən Məhsul İdman Sağlamlıq Mərkəzinin stadionunda miting keçirməsinə etiraz edilməyib. ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu, ATƏT Parlament Assambleyası və Avropa Şurası Parlament Assambleyasının müşahidə missiyasının 11 aprel tarixində keçirilmiş prezident seçkilərinin nəticələri ilə əlaqədar hazırladıqları ilkin hesabatı ədaləti və obyektiv hesab etmirik. Bu sözləri Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev, ATƏT-in Azərbaycanda keçirilən prezident seçkiləri ilə bağlı verdiyi bəyanata münasibətini bildirərkən deyib. Xarici İşlər Nazirliyinin sözçüsü qeyd edib ki, bu müşahidə missiyasının nümayəndələri Xarici İşlər Nazirliyində qəbul olunub və məsələ ilə əlaqədar Azərbaycan tərəfinin qəti etirazı onlara çatdırılıb. Seçki məcəlləsinə görə Azərbaycanda keçirilən seçkilərdə və referendumlarda səslərin sayılması fasiləsiz olaraq aparılmalıdır. Bütün dünya səslərinin hesablanması prosesi şəffaf aparılır və ictimaiyyət hər seçki qutusu açıldıqca dəyişən rəqəmləri müşahidə edə bilir. Dünən saat 23 radələrində MSK-nın yaydığı məlumatda bildirilirdi ki, prezident seçkilərində 125 seçki dairəsi üzrə 5641 seçki məntəqəsindən 5201 seçki məntəqəsi, yəni seçki məntəqələrinin 92,2% hesabat verib. MSK sədri deyib ki, 3.959.553 bültendən 3.723.278 bülten sayılıb. Elan olunub ki, İlham Əliyev 86%, Qüdrət Həsənquliyev 3,4%, Sərdar Cəlaloğlu 3,2%, Zahid Oruc 3,1%, Hafiz Hacıyev 1,51%, Araz Əlizadə 1,39%, Fərəc Quliyev 1,18% və Razi Nurullayev 0,78% səs toplayıb. MSK-nın məlumatına görə seçici fəallığı 74,51% olub. MSK-nın keçirdiyi mətbuat konfransından sonra 12 saat vaxt keçməsinə baxmayaraq, MSK-nın saytında səslərin hesablanması ilə bağlı rəqəmlər dəyişmir. ATƏT-in mətbuat konfransında qalmaqal olub. Topa bültenlərin atılması müşahidə olunub, pozuntuların qarşısının alınması üçün lazım olan addım atılmayıb, deyə ATƏT-in seçkini müşahidə missiyasının rəhbəri Jorian Jonker əlavə edib ki, fundamental hüquq və azadlıqlar seçkinin başlıca şərtidir. Ancaq seçki prosesində hüquq və azadlıqlar ciddi şəkildə məhdudlaşdırılıb ki, bu da ATƏT öhdəliklərinə ziddir. O, prezidentin seçki kampaniyasında iştirak etmədiyini, amma xarici nümayəndə heyətlərini qəbul etdiyini vurğulayıb. Digər namizədlər prezidenti açıq şəkildə tənqid etməyib, seçkidə əsir rəqabət mühiti olmayıb, dövlət orqanlarının işçiləri və tələbələrə təzyiqlər ciddi hadisədir və bunların qarşısı alınmalıdır. Jurnalistlər məcburi həbslərə və suçlanmalara məruz qalıb. Tənqidlərə görə onlar belə hallarla üzləşiblər. Bunu ATƏT-in seçkini müşahidə missiyasının rəhbəri Jorian Jonker bildirib.